İsmayıllı rayon Talastan altında, bax belə dağ mənzərəli bir yerdə 3 sot həyətyan torpaq sahəmiz satılır. Bura qarşı tərəf belə plaşatkadır. İstəyən buranın məsəl üçün reşotka eləyib, maşın salmağa, gül zad əkməyə, normal yeri, həyətin qarşısı səliqəli olsun deyənə. 3 sot həyətimizdir. Dörd bir tərəfi zabor, daş zabordur, kubik. Yerdən də bir boşa, həyətdən də dağ mənzərəsi, Sumeyli restoran mənzərəsi düşür. Həyətdə bir kamaz at çepi, harasa 1000 dənə kubiki və iki otaqlı evin fundamenti tökülübdür. Qalan işi qalıbdır. Özdə fundamentdə yaxşı, normal tökülüb abi. Armaturla falan, qalın armaturla tökülübdür. İndi ot basıb yenə tam görünmür. Belə yenə həyətdən də bax evin yerindən, evin arxa tərəfindən lap görüntünü götürüm bir dənə dağ mənzərəsi. Belə yeri, qarşısında da qəşəng maşın saxlamağa plaşatkası. 3 sot sənədlə, yəni qarşı tərəfdə saysuq, harasa 4 sot yerdir. Yəni 3 sot sənədlə olan hissə satılır əsas. Kəndisində bir həyətyanı torpaq sahəsidir.